Gazete çatdırılırcı sərnişin qatarına bilet satmaları birinci mərtəbədə yerləşir. Atakımın altı mərtəbəsi ikinci mərtəbədə yerləşir. Məlumatdır olsa birinci platformanın sonunda elektrik qatarlarına bilet satmaları dördüncü platformanın sonunda yerləşir. Gazete çatdırılırcı vaxtaların üstündə çəkilərdə vaxtal qalxın meydanlarda səyyarə ticarətin aparılması, sigaret götürlərin yerə atılması qəti qadamandır. Nəzərdə çatdırılırcı vaxtalar əsasında çəkilən qarşı meydanlarda təyyarə ticarətin aparılması, siqaret kötüklərin yerə atılması qəti qadamandır.